Braziliyada leysan yağışlarının səbəb olduğu daşqın nəticəsində itkin düşən şəxslərin axtarışları davam etdirilir. Daşqın Prembakuk ştatının iki şəhərində torpaq sürüşməsinə və evlərin dağılmasına səbəb olub. Hadisə nəticəsində 56 nəfər itkin düşüb, 25 nəfər müxtəlif dərəcəli xəsarətlər alıb. Həyatını itirənlərin sayı 84 nəfərə yüksəlib. Xilas etmə işlərinə hərbçilər cəlb edilib. Günlərdir aramsız davam edən güclü yağışlar səbəbindən 3000-dən çox insan evsiz qalıb. Sakinlərin təbii fəlakətin baş verdiyi ərazidən kütləvi şəkildə başqa yerlərə köçürüldüyü bildirilir.